Hər birinizi salamlayıram. Belə bir ekskluziv bir stentlə qarşınızdayam. Verdanın gözəl şalvarları daxil oldu kolleksiyamıza. Belə bir fərqli tərzdə, fərqli stildə əla şalvarlar gəlib. Keyfiyyəti möhtəşəmdir. Pambıq, mercedizer parça növündən hazırlanıb. Belə bir gözəl dark blue rəngi ilə belə bir qara rəngini sizə təqdim edim. Xanımlar, gözəl materialları var. Pambıq. Əla şalvarlardır. 42-50 ölçü aralığındadır. Bel rezindir. Düymə zamoksuzdur. Diqqət yetirin. Gördüyünüz kimi önündə düyməsi zamoku yoxdur, amma belə bir dekoru var. Belə bir keyfiyyətli və möhtəşəm həqiqətən şalvarlardır. Qiymət baxmaq üçün hamınızı dəvət edirəm podiuma. Və materialı stretch, esnek, elastik üzərinə nə seçmişəm. Belə bir gözəl bizim tuniklərimiz gəlib, t-shirt, uzun model tuniklərdir, çox zövqlüdürlər. 42-50 ölçü aralığında bütün ölçülərdə var. Avantgard stil, dəbli kilolularımız üçün təqdim edirəm. Zövqlü kilolularımız üçün təqdim edirəm. Azı ki, avantgard tərzi sevirsinizsə, bax belə bizim looklara müraciət edin. İnanıram ki, belə bir şıq şedevr obraz yaranacaq. Üzərinizdə zərafət və zənginlik daşıyacaqsınız. Eyni bu modelin xanımlar. Belə bir bizim partidən super koftamız var. Sadə, belə bir gündəlik marina yachting üslubunda, belə bir marin stildə gözəl bir look yarandı. Altına istəyə zövqə görə ax, bəyaz, crosslar, baletlər, ax çanta seçim edə bilərsiniz. Seçimlər zəngindir podiumda və nə gözəldir ki, hər biri böyük ölçü olmaqla yanaşı, lekallar da bol biçimdədir. Bu da imkan yaradır ki, iki ölçü plus size xanımlar da rahatçılıqla istifadə edə bilərlər. 44 yazılıbsa, bu haradasa 48 ölçü xanıma da uyğun olacaq. Eyniliklə şalvarlarda esnek parça olduqları üçün iki ölçü, böyük ölçü xanımlar da müraciət edə bilərsiniz bizə. Hamımızın yolunu gözləyirik. Hər bir xanım üçün özünə özəl olaraq bir obraz yaradırıq. Buyurun.